polietilen torbalar. Zərərləri haqqında çox danışa bilərəm. Təkcə onu qeyd edə bilərəm ki, bu torbaların torpaqda parçalanması 450-500 il vaxt alır. Bu da ətrafdakı insanların sağlamlığını sual altında qoyur. Ekoloji çirklənmənin ən böyük səbəblərindən biri də polietilen torbalardır. Həm insan orqanizminə, həm də təbiətə ciddi ziyan vuran selofan qablaşdırmalar, plastik qablar bütün qadağalara və maarifləndirmə işlərinə baxmayaraq yenə də kütləvi istifadədədir. Ölkəmizdə də bununla bağlı müəyyən məhdudiyyətlər tətbiq olunub. Belə ki, fevral ayından təkrar emala yararlı olmayan 15 mikrona qədər polietilen torbaların istifadəsi məhdudlaşdırılmışdı. Bunun nəticəsi olaraqsa... Bundan öncə vətəndaşlar ehtiyacı oldu, olmadı, daha az əşyadı, daha çox əşyadı fərq etmədən mümkün qədər daha çox polietilen paket götürürlər və hətta bəzən çox kiçik bir əşyanı belə polietilen paketə qoyub daşınmanı həyata keçirirlər. Lakin indi özümüz də gündəlik marketə gedərkən, kastada dayanarkən nəyə şahid oluruq? Oluruq ki, artıq kiçik əşyaları insanlar paketlərdən imtina edirlər. Doğrudur, polietilen torbalara tələbat nisbətən azalıb. Bununla belə, bu torbalardan istifadə hələ də geniş yayılıb. Ödənişlər tətbiq olunandan sonra, təbii ki, polietilen torbaların satışında 40%-dək azalma var, amma tam 100% nəticə əldə olunmuyor. Səbəb də odur ki, 40% azalmanın səbəbi digər müştərilərin özləri ilə digər polietilen torbalar və yaxud da müxtəlif torbalar istifadə edirlər, alış-veriş zamanı, yəni satışda olan polietilen torbalardan istifadə eləmirlər. Maraqlıdır, niyə məhdudiyyətlər polietilen torbaların populyarlığına xələl gətirməyib? Məhsulların daşınması üçün təbii ki, bizə paket lazımdır da. Yəni, şəxsən mən indi işdən çıxıb gəlmişəm bura, paketsiz gəlmişəm. Hər dəfə paketi taşımaq mümkün deyil də. Bizim alacağımız şeylər də bəzən evdən tapşırıq olur da, məsələn, mesaj göndərir, filan şeylər gərəkdir. Biz onu alarkən də çox təəssüf ki, hər zaman o üzərimizdə olmur. Yoldan gəlirik, keçirik, dərhal mağazaya alış-verişimizi eləyib evə qalxırıq. Amma səbəb nə olursa olsun, polietilen torbalardan istifadəni cəmiyyət olaraq tədricən yaddan çıxarmalıyıq. Təbiətə ziyan vuran belə torbalar həm də bakteriyaların yaranmasına münbit şərait yaradır. Çünki polietilen torbalarda saxlanılan ərzaq məhsullarında bakteriyaların yaranma sürəti daha çoxdur. Evimizə zəhər aparmayaq. Günay Sevinç, Novruz Kazımov, Xavər Zayrova, AzTV Xəbər.